Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Wassalatu wassalamu ala ashrafil anbiya'i wal mursalin, nabiyyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in. Allahumma allimna ma yanfa'una wa anfa'na bima 'allamtana wa zidna ilma. Amma ba'd. Keçən dərsimizdə orucun tərifini götürdük və həmçinin orucun bəzi əhkamlarını və orucun tərifində dedik ki, oruc Fəjər çıxandan günəş batana qədər onu pozan şeylərdən uzaq durmaqdır. İndi də gəlin baxaq, orucu pozan həmin şeylər, həmin amillər nədir? Elm əhlinin ittifaq etdiyi orucu pozan amillər 6-dır. Yəni 6 şey var ki, onların orucu pozmasında alimlər ittifaq edir, icmadır. Birincisi cinsi əlaqə Bu orucu pozan amillərin ən böyüyü və günahı ən çox olanıdır. Ramazan ayında oruç tutmuş kəs, əgər gündüz vaxtı cinsi əlaqəyə girərsə, orucu pozlar. Və buna görə onun üzərinə kəffarə vacib olar. Kəffarə də odur ki, bacarırsa mömin bir qul azad etməlidir. Yox, bunu bacarmırsa 2 ay dalmadan ara vermədən oruç tutmalıdır. Bunu da bacarmırsa, onda 60 kəsib doydurmalıdır. Bu kəffarə fəqihlərin terminologiyasında qeffaratun muğallaza, yəni qəlizləşdirilmiş kəffarə adlanır. Bu kəffarə o kəsə vacib olur ki, həmin gün oruc ona vacib olsun və o cinsi əlaqəyə girərək orucunu pozsun. Amma əgər həmin gün ona vacib deyildisə oruç tutmaq, məsələn, səfərdə idisə, onda sadəcə həmin günün orucunu qəza edəcək. Yəni bu dediyimiz kəfərə ona vacib olmur. Buxari və Müslimin rivayət etdiyi hədisdə gəlib ki, bir kişi Ramazanda zəvcəsi ilə əlaqəyə girir, yəni cinsi əlaqəyə girir və Peyğəmbərdən sallallahu əleyhi və səlləm bu barədə soruşur. Peyğəmbər sallallahu alayhi və səlləm də ona belə deyir: "Qul aza edə bilərsənmi?" Ola deyir, "Yox." Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, "2 ay oruç tuta bilərsən." Deyir, "Yox." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, "Onda 60 kəsibi doydur." Və bu hədisdən də bizə məlum olur ki, kim bilə bilərəkdən Ramazanda cinsi əlaqəyə girərsə, onun kəffarəsi budur. Ramazanda gündüz vaxtı bilərəkdən bu əməli edən Rəbbinə tövbə də etməliydi. Çünki haram iş görürdü. Lakin Ramazanın gecələri isə, yəni iftardan səhərə qədər olan vaxt Allah Taala bu vaxtda qullarına zəvcələri ilə cinsi əlaqəyə girməyə halal edib. O belə buyurub: "Orucluq gecəsi zəvcələrinizlə yaxınlıq sizə halal edildi." Bəqərə surəsi 187-ci ayə. Orucu pozan amillərdən ikincisi bilərək də məni ifraz etmək. Yəni bilərək də sperma ifraz etmək, çıxartmaq. Öpməklə, toxunmaqla və ya əllə və s. Allah Taala -tə güclü hədisdə buyurur: "O, yəni oruç tutan yeməyini, içməyini və şəhvətini mənə görə tərk edir." Hədisi Buxari rivayet elib və Orucun fəzliyyəti barədə danışanda bu hədisi qeyd etmişdi. Və burdan da məlum olur ki, insan oruç tutan oru zamanı şəhvətini tərk etməlidir. Həm cinsi əlaqəni, həm də belə şeyləri, yəni meni ifraz etmək də şəhvətə aiddir. Lakin meni çıxmadan ötmək və toxunmaq isə orucu pozmur. Buxari və Müslimdə keçən hədisdə Ayşa rəziyallahu anha Belə deyir. Peygəmbər sallallahu alayhi ve sallam oruclu ikən öpərdi və oruclu ikən toxunardı. Yəni ərəbcə buna mübəşərə deyilir. Yəni cinsi əlaqədən qabaq olan toxunmaq və başqa əməllər. Lakin o, yəni bu hədisin davamında aşarada deyir ki, lakin o ehtiyacını ən yaxşı, ehtiyacına ən yaxşı sahib çıxanımız idi. Yəni özünü tutmağı bacaran, nəfsinə qalib gəlməyi ən yaxşı bacaranınız idi. Bu hədisdən bizə aydın olur ki, kim bilirsə ki, öpsə və ya cinsi əlaqədən əvvəl edilən əməlləri etsə, ondan məni çıxacaq. Və ya özünü saxlaya bilməyib cinsi əlaqəyə gələcək, ona bu əməlləri etmək olmaz. Lakin kimdə bu şeylər baş vermirsə, və özünü saxlaya bilirsə onun bu əməlləri etməsində bir problem yoxdur. O ki qaldı insan yatarkən və ya özündən aslı olmayaraq xəstəlikdən və s. ondan məni ifraz olunmasına bu halda da oruc pozulmur. Yəni qəssə eləmirsə, yuxuda və s. baş verirsə oruc pozulmur. Həmçinin Əgər insan fikirləşdiyinə görə ondan məni ifraz olunarsa, yəni yalnız fikirləşir, başqa heç bir şey etmir və bunun nəticəsində ondan məni çıxır. Bu halda da onun orucu batil deyil, onun orucu pozulmur. Və buna da dəlil peyğəmbərimizin sallallahu alayhi və sallam Buhari və Müslimdə keçən hədisidir ki, o belə buyurur: Allah ümmətindən fikirləşdikləri şeylərə görə günahı qaldırmışdır. Olaqda qədər ki əməl edə və ya danışa, yəni dilinə gətirə. Və bu da ona dəlildir ki, bir insan fikirlərinə görə cəzalandırılmır. Allah Teala o fikirlərinə görə onu cəzalandırmır. O vaxta qədər ki, o fikirləşdiklərini həyata keçirsin, ya danışsın, ya da əməl etsin. Onda artıq o danışdıqlarına və ya əməl etdiklərinə görə cavab verir. Və bu da Allah Taala bizə verdiyi asanlıqlardan ən böyülərindən biridir. Sonra orucu pozan amillərdən üçüncüsü yemək və içmək. Allah Teala buyurub: "Dan yeri söküləndə ağ sap, yəni şəfəq, qara sapdan, yəni gecənin qaranlığı seçilənə qədər yeyin və için. Sonra gecəyə dek orucunuzu tamamlayın." Bəqərə surəsi 187-ci ayə. Və bu da dəlildir ki, oruc ikən iftara qədər, yəni yemək və içmək orucu pozur. Və burundan Suyun və ya dərmanın və ya hər hansı başqa bir şeyin insanın içinə, yəni insanın mədəsinə getməsi də oruc bozur. Çünki bu da yeməy içmə kimidir, onun hökmündədir. Peyğəmbər sallallahu əleyhi və səlləm səhabiyə belə demişdi: Oruclu olmayanda, dəstamazda burununa suyu çoxlu al. Bu hadisə Abu Davud, Tirmizi Nesai ibn Mace və Ahmed rivayet edib və Tirmizi sahi olduğunu deyib. Və bundan da biz başa düşürük ki, orucuday ikən dəstəmaz alanda diqqət etmək lazımdır. Buruna su alanda çox almaq lazım deyil, çox almaq olmaz ki, birdən içəri gedər su. Və həmçinin də bunun hökmündə də burunna tökülən dərmanlar, damcılar və s. şeylər də bunun hökmündədir. Lakin i iy, iyə gəldiyi də isə hər hansı bir iyi qoxlamaq orucu pozmur. Çünki qoxunun insanın içinə gedəcək cismi yoxdur. Və bunu, yəni el-Məhli, Şeyx ibnü Səymin rəhimləlla və başqaları belə deyiblər. Orucu pozan amillərdən dördüncüsü yeməyin və içməyin mənasında olan şeylərdir. Buna da qidalandırıcı iynələr, sistemlər və s. aiddir. Çünki onlar da yemək və içmək kimi də onu əvəz eləyirlər. Xəstə yeməmiş, içməmiş günlərlə, bəlkə aylarla yatır və iynələr vasitəsilə onu qidalandırırlar. Və bəzi alimlər də iynə ilə insana qan köçürülməsinə, insana qanın vurulmasına da bunu aid eləyiblər. Dəsora qaydələmə lazımdır ki, qidalandırıcı olmayan iynələr istər damara vurulsun, istərsə əzələyə orucu pozmur. 5-ci amil orucu pozan amillərdən beşincisi bilərək dan qusmaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Kim istəmədən qusarsa, qəza etmir. Qəsdən qusan isə qəza etsin." Hazsa Abu Davud, Tirmizi, Ibn Maceh və Ahmed rivayet edib və Hakim sahihdir. Orucu pozan amillərdən altıncısı qadından heyz və nifas qanununun çıxmasıdır. Heyz və nifas qanununun çıxmasıdır. Heyz qadından hər ay müəyyən günlər ərzində gələn qandır. Nifas isə doğuşdan sonra gələn qandır. Peyğəmbər sallallahu alayhi ve sellem belə demişdi. Məğer o, yəni qadın, heyz olanda namazı və orucu tərk etmir. Və bu da dəlildir ki, heyz və nifas olan qadın bu hallarında orucu və namazı tərk edirlər. Onlara oruc tutmaq və namaz qılmaq olmaz. Və keçən dəfəki dərslərdə götürmüşdük ki, sonradan onlar namazı qəza etmir, lakin orucu qəza edirlər. Və bu da Aişə rəziyallahu anha-nın hədisində gəlir. Qadın nə vaxt o qanı görərsə, ya o iki qanından birini görərsə, orucu pozulur. Bu günün sonunda olsa belə. Beləliklə bu 6 amilin orucu pozmasına dair İmam Nevevi rəhimehullah icma nail edib. Və ona görə də əvvəldə qeyd etdik ki, bu 6 amil icma ilə alimlərin ittifaqı ilə orucu pozur. Başqa bir amil də var ki, 7-ci. Bəzi alimlər, İmam Əhməd və başqaları onun orucu pozmağını demişdilər. Və bu da hicamədir, yəni qan aldırmaq. Hicamaya gəldiydə dediyim kimi onun orucu pozub-pozmamasında alimlər ixtilaf edir. Lakin daha düzgün görünən rəy odur ki, Hicamanın orucu pozması haqqında olan həris nəsx olunub və o orucu pozmur. Bu bir çox səhabənin və həmçinin cəmr alimləri rəyidir. Lakin ixtilafdan çıxmaq üçün kimsə bunu tərk edərsə, orucdu halında hicamə etdirməsə bu yaxşı bir şeydir. Və bir şeyə də qeyd etmək lazımdır ki, Əgər insan zəifləməkdən qorxarsa və orucu açmaq təhlükəsi olarsa, hicam etdirmək məkruh olur, bəyənilmir. Ənəsdən radiyallahu anhu soruşurlar. Ənəs bin Məlik səhabi. Siz hicamı yəni xoş yəni oruc tutan üçün xoşlamırdınız, yəni haram görürdüz? Ənəs radiyallahu anhu deyir: "Yox, yalnız zəifliyə görə." Bu əsəri də Buxari rahiməhullah rəvaət edib. Sonra bunun hökmündə həmçinin donor kimi qan vermək və ya analiz üçün qan vermək və burundan, dişdən və s. qan gəlməsini qeyd eləməyə olar. Yəni bunların heç biri orucu pozmur. Allah daha yaxşı bilir. Sonra da sonda qeyd eləyim ki Sadaladığım bu 6 şey, 6 amil yalnız 3 şartıyla orucu bozur. Birincisi, insan bunlardan birini bilerekdən edərsə. İkincisi, yadında ola ola edərsə, unutmadan. Və üçüncüsü də öz xoşuyla, heç kim onu məcbur etmədən bunlardan birini edərsə, onun orucu pozulur. Bu şərtlər barədə həmçinin orucu pozan və pozmayan bəzi Qalan şeylər barədə inşallah sabahki dərslə danışarıq. Bu gün isə bununla kifayətlənirik. Allahdan istəyirəm etdiyimiz ibadətləri qəbul eləsin və dinini öyrənməyə bizi müvəffəq etsin və Allahu Taala bizim hamımıza rəhmet etsin və bizi düzgün yola hidayət etsin və düzgün yolda sabit etsin. Subhanak Allahumma və bihamdik, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və töbə iləyə.